Qubada ana doğumdan sonra həyatını itirib. Sağlam uşaq dünyaya gətirən ana ona vurulan iynəyə əks reaksiya verib. Ailə hadisədə həkimləri günahlandırsa da, tibb işçiləri onların heç bir səhv olmadığını deyir. Xaçmaz rayon Müzəffəroba kənd sakini Seyid Əliyeva Sevinç Oruç qızı qeysəriyyə əməliyyatı ilə uşaq dünyaya gətirib. Quba Regional Perinatal Mərkəzdə ananın damarına doğumdan sonra Repolqlikin adlı preparat vurulub. Xəstə bundan şoka düşüb. Həkimlərin səyinə baxmayaraq Sevinç Seyid Əliyevanın həyatını xilas etmək mümkün olmayıb. Səhər saat 7 radələrində də zəng edirlər ki, bəs yoldaşımızın vəziyyəti pisdir. Gedirik ora, deyirlər ki, rəhmətə gedib. Deyir, nədən oldu? Deyir ki, sistem düşməyib, sərf vurublar, rəhmət edir. Həkimə mən o sualı verdim ona ki, həkim, bu nə cür olur? Axı, sən həkimsən, bilməyə-bilməyə nə cür vurursan bu dərmanı? Dedi ki, o 100 nəfərdən birində olur, ola bilər. Ailə qurandan sonra bunları, demək, bir qız uşağı dünyaya gəlib. O qız uşağı 5 il, o qız uşağı dünyaya genədə kesrə yürünə götürülüb. Aradan bir 5 il keçib. İndi də bu ayın 31-i, ikinci dəfədə bu gün uşaq dünyaya gətirən zaman, uşaq sağ salamət dünyaya gəlib, axşamı səhərsi də bu gəlin həyatını dəyişdirib. Sevinç Seydəliyevanın 4 yaşında bir evladı var. Quba Regional Perinatal Mərkəzin direktoru Şəhla Həsənova doğum zamanı həkim səhvinin olmadığını deyir. Onun sözlərinə görə bütün prosedur qaydalarına əməl edilib. Mayələrdən birini 3 saat sonra 18.05-də biz qoşanda ilk damcıdan bu qadın kəskin reaksiya vermişdi bu dərmana və anafilaktik şok keçirmişdi. Reumatolog anesteziyologlarımız əlindən gələni eləyiblər bu xəstəni vəziyyətdən çıxartmaq üçün. Amma reaksiya çox kəskin olduğuna görə müvəffəq olmayıblar. Dünyaya gələn körpənin vəziyyəti yaxşıdır. Faktla bağlı araşdırmalar aparılır.